9 manat 50 qəpik. Xanımlar və bəylər, sizlərin cütlüklər. nəzərinizədir. Və ən çox da cütlüklərimiz. O belə ki şey siz də cütlük formasında geyinmək istəyirsinizsə, ürək sözlərinizi yazarsınız. Xeyir dua verin bizə inşallah deyin. İşiniz xeyirli olsun, uğurlu olsun əziz və dəyərli izləyicilərimiz. 9 manat 50 qəpikdir. Üzərimizdə gördüyünüz bu pambıq kimi, peşmək kimi modelləri sizə təqdim etməyə gəlmişik. Nə deyirsən? Bunların qısa qolları da olmalı idi məncə. Qısa Bunların həm qısa qolları var əziz bəylər və xanımlar, həm də ki uzun qolları var. Zövqə uyğun kim istəsə gəlib bizim mağazaya yaxınlaşaraq bu gözəl məhsulları endirimli qiymətə əldə eləyə bilər. Əynində gördüyünüz kimi çox gözəl oturuşu var. Qolları, boğazı və ətək hissəsi manjetli bir modeldir. Həm xanımlarımız geyinə bilər, həm də bəylərimiz geyinə bilər. İstəsəz tək şəkildə, istəsəz cüt şəkildə gəlib əldə eləməyimiz mümkündür. Bəli, gördüyünüz kimi Yapon bəy də sizin üçün ürəyiniz istədiyi kimi mövsümə tam uyğun kombin eləyib. Hələ ayaqqabıları yəni tam yəni mövsümə uyğun kombini yəni elə yaradıb ki, əladır. ideallar. Sizə bu modelləri əldə etmək istəyirsinizsə yaxınlaşa bilərsiniz mağazamıza. İdeal.